Salam Tofiq, salam Ülfət xanım, sabahınız xeyir olsun. Bəli, qeyd etdiyiniz kimi 2-ci Qarabağ müharibəsi dönəmində Ermənistan silahlı qüvvələri tərəfindən Gəncə şəhərinin növbəti dəfə, daha dəqiq desək, 5-ci dəfə raket atəşinə tutulmasından artıq 3 il keçir. Bu erməni terroru nəticəsində döyüş bölgəsindən 100 kilometrlərlə uzaqlıqda yerləşən və heç bir hərbi təyinatlı obyektin yerləşmədiyi ölkəmizin ikinci ən böyük şəhəri qeyd etdiyimiz kimi növbəti dəfə erməni vəhşiliyinin qurbanına çevrilir və bu dəfə də gecə saatlarında evində yatan əhali yenə Ermənistan tərəfinin atdığı raket zərbələri nəticəsində həyatını itirir. Kifayət qədər insanımız yaralanır və şəhərin infrastrukturuna ciddi şəkildə zərər dəyir. Qeyd edim ki, erməni terroru nəticəsində bugün gecə saat 1 radələrində şəhər ərazisinə 3 il bundan əvvəl atılan raket zərbələri nəticəsində 4 uşaq, 2 yeniyetmə olmaqla 15 nəfər insanın həyatına son verilir. 50-yə yaxın vətəndaşımız isə müxtəlif dərəcəli bədən xəsarətləri alır və milyonlarla manat özəl və dövlət strukturuna, eləcə də vətəndaşlarımıza və xüsus olan mülklərə, nəqliyyat vasitələrinə zərər vurulur. Ancaq bütün bunlara baxmayaraq, qeyd etdiyimiz kimi Gəncə ayaqda qalır və heç vaxt ümidini itirmir. Ermənistan tərəfinin bu cür terror hadisələrinə heç vaxt baş əymir və 44 günlük vətən müharibəsi dönəmində Ali Baş Komandanın və şanlı zəfər yazan Azərbaycan ordusunun arxasında olmaqla qeyd etdiyimiz kimi qələbədə pay sahibi olur və qeyd edim ki, 44 günlük vətən müharibəsindən bu günümüzə qədər bugün azərbaycanlılarımız, həmçinin dünya azərbaycanlıları, xalqımız bir zəfər yaşayır, bir fərəh hissi keçirir, çünki Qarabağımız tam azaddır. Elə ötən gün Ali Baş Komandanın Qarabağa səfəri çərçivəsində Xankəndində, Ağdərədə, Xocalıda şanlı Azərbaycan bayrağını ucalara qaldırması da qeyd etdiyimiz kimi hər bir Azərbaycanın bir fəxir, bir qürur mənbəyinə çevrilməkdədir. Və qeyd edim ki, bugün bu günlə bağlı Gəncə şəhərindən əlavə bağlantılarımız olacaq və irəliyən xəbər buraxılışlarımızda məhz şəhərimizin bu yeri ölkə prezidenti tərəfindən memorial kompleksinin yaradılmasından bağlı məhz bu ərazi mütəmadi olaraq həm şəhər sakinlərimiz tərəfindən, həm şəhərimizin qonaqları tərəfindən ziyarət olunaraq 44 günlük vətən müharibəsində həyatını itirən mülki şəhidlərimizin əziz xatirəsi yad ediləcəkdir. Bizdən hələ ki bu qədər, buyurun, söz yenidən sizə.